Yoxsulluq təkcə maddi vəsaitin çatışmazlığı deyil, insanın özündə formalaşdıra bilmədiyi yüksək keyfiyyətlər, zamanla ayaqlaşa bilmə bacarığı, özünə yaxşı ətraf yaratması cəhdlərinin olmaması da mənəvi yoxsulluqdur. Əgər fiziki, mənəvi pis vərdişlərdən insan özünü xilas edə bilsə, o zaman zənginlik və firavanlıq özü onun qapısını döyəcək. Psixoloqlar kasıb insanları 12 il müşahidə etdikdən sonra onları yoxsulluq içində çabalamağa vadar edən səbəbləri tapıblar. Bunlar insanların özlərində formalaşdırdığı vərdiş və komplekslərdir. Zeytun TV olaraq həmin səbəbləri sizin diqqətinizə çatdırırıq. 1. Başqalarını günahlandırmaq. Kasıblar heç vaxt günahı özlərində görmür. Məsuliyyətdən yaxa qurtarmaq üçün özlərindən başqa hər kəsi, hətta zəmanəni də günahlandırırlar. 2. Vaxtı uzatmaq. Yüz ölçü bir bitmək yaxşı şeydir, amma vaxtın qızıl olduğunu da unutmaq olmaz. Vaxt keçir və insan özünə sual verməlidir ki, mən nə etmişəm, bundan sonra nə edə bilərəm? 3. Aza qane olmaq. Kasıb insanlar risk etməyə qorxurlar. Daha doğrusu, risk etməyə qorxan elə kasıb qalır. Əlindəki cüzi miqdardan milyonçu olan keçmiş kasıblar da az deyil. Ümumilikdə isə maaşdan maaşa dolanaraq aza qane olmağa özlərini öyrədirlər. Əslində isə insan özünü daha yaxşı həyata layiq hesab etsə, ayağa qalxa bilər. 4. Pulsuz oxumaq. Kasıblar pulsuz təhsilə, treyningə, kurslara yazılmaq istəyirlər. Amma hamı bilir ki, cibindən pul vermədiyin müəllimə heç kim qulaq asmır. Məsələn, orta məktəblərdə keçilən dərsləri repetitorda keçir. Əlavə nəsə öyrətmir ki, sadəcə repetitora pul verildiyi üçün boşa getməsin deyə canına əziyyət verib oxuyurlar. Amma məktəb pulsuz olur. Ona görə də xarici ölkələrdə pullu təhsil və kurslar daha uğurlu sayılır. Həm də belə yerlərdə keyfiyyət göstəricisi də yüksək olur. 5. Özünə yazığı gəlmək. Kasıb insan özünə həmişə acıyıb, özünü öz gözündən salıb. Bunu ilk sadalanan səbəblə də bağlamaq olar. Öz zamanımda doğulmamışam, mən başqa ölkənin vətəndaşı olmalıydım. Arxam, ailəm olmayıb və s. Düzdür, öz ölkəsində uğursuzluğa düçar olub başqa ölkələrdə şöhrət tapanlar da var. Amma bunun üçün də gərək cəhd edəsən. Yerindəcə oturub mən Amerikalı olmalıydım deməklə olmur ki, gərək Amerikalı olmağa cəhd göstərəsən. Çox vaxt isə xarici qüsurlarını günahlandırırlar. Qısa boyun, çirkin üzün, yöndəmsiz bədən quruluşunun ona mane olduğunu deyirlər. Lakin tarix də göstərir ki, zirvəyə qalxmaq dövlətli olmaq istəyən çirkin vücudundan fəhlə simvolu da yarada bilər. 6. Taleyindən giləylənmək. Kasıb adamın ən sevdiyi məşğuliyyətidir. Oturub durub fələyi, zamanəni, qara bəxtini söyən adamdan nəsə uğur gözləməyə gərək yoxdur, çünki giləylənməkdən başı açılmır. Düşünən insan isə taleyin hər zərbəsini bir fürsət bilir. Onu yıxılmaq qorxutmur, əksinə hər yıxılanda daha möhtəşəm dikələ bilir. 7. Başqaları nə deyər düşüncəsi kasıbın belini qıran ən əsas yanlışlardandır. Uğurlu insanlar başqalarının nə dediyinə baxmadan öz ağlı ilə hərəkət edən, öz istəyinə çatanlardır. Kasıb isə ətrafından, cəmiyyətdən çox asılıdır. Üstəlik bu başqaları da qətiyyən uğurlu insan deyirlər, elə özü kimi addım atmağa qorxanlardır. 8. Pulu boşa xərcləmək. Burada deyə bilərsiniz ki, kasıbın xərcləməyə pulu varmı? Elə məsələ də bundadır. Əlində olanı qalanı da xərcləyir. Onsuz da qəpik quruşdan nə olacaq ki, deyərək hər xırda şey alıb evi doldurur. Ağlına da gəlmir ki, o xırda pullar illərlə də olsa yığılıb xeyli pul ola bilər. Dama-dama göl olmaq məsələsi. 9. Sevmədiyi işlə məşğul olmaq. Maaşı bəhanə edib sevmədiyi işlə məşğul olmaq da geniş yayılmış səbəblərdəndir. Sevdiyi və bacardığı işin qrupundan yapışmaq yerinə qohum-əqrabaya görk olmaq üçün hər gün ayaqlarını sürüyə-sürüyə işə yollanmağa hazırdır. Yalnız həftə sonlarının xəyali ilə yaşayır, rəhbərliyi söyür. Bacardığı işin dalınca isə getməyə cəsarəti çatmır. Bunun üçün
onun daim əli altında olan bəhanələri var. 10. Başqasının həyatı ilə yaşamaq. Varlı ədəbiyyat oxuyub özünü marifləndirir, kasıb isə oxuyub özünü qəhrəmanların yerinə qoyur, ya da oturub seriala baxır. Sonra sanki öz qonşusu qohumu imiş kimi onu müzakirə edir. Serial bitdikdən sonra isə şov proqramlarına baxıb müğənni və aktrisaların taliyi ilə maraqlanır. Kasıb xəyallarla yaşayır, öz kumillərinin uğurlarından zövq alır, özü isə ömrünün kərpiz-kərpiz sökülməsinə əhmiyyət vermir. Belə dəyərli dostlar, bir maraqlı və marifləndirici videonun sonuna gəldik. Bizə dəstək olmaq üçün kanala abunə olub videonu bəyənməyi sizdən xahiş edirik. Yeni videoda görüşənə dək. Salamat qalın.